Bayram da mübarək deyil, bu bayramdır. Xəbər mübarəkdən bu bayramdır. Sənin qarqızın anı? Mənim qarqızım eşsən, bu qarqızla biraz sözümüz çək gətirdi. O dedi, mən dedim, ona görə biraz dalaşmışıq, tək gəldim. Bu gün tək gəlmişəm, tək gəlmişəm. Bəlkə sən qarqızın mən olum. Yox, hər olursan qarqız. Mən getmişəm pul qazanmağa, sonra madiyyətsən ki, mən də qarqızam, orada mahvuldur. Sən bura, lazım deyil. Şuna pul yetər ki, sənin yanında olum, bəsdir mənə. Hə, elə yanımda olasan, hə, onda yaxşı deyədim. Onda sən mənim nəvəm oldan, ha, nəvəm oldan. Nəvə? Hə, dənə nəvəm, nəvə. Şəxərlən sevgi ehtiyacı yoxdur. Az mən sana nə deyirəm, sən gic-gic danışsan. Baban yaşıqdayam, utanmırsan, buna sözümə deyirsən. Beynimi xarab edirsən sən mənə. Yaxşı, yaxşı, əsəbləşmə. Bəlkə biraz qızışasan. Hə, qızışma. Hə, qızışmaq yaxşı deyədir. Hə, qızışaram, qızışaram. Onda dur soyun. Ha, soy nədir, tupoy sənin ağzına gələn danışsan. Sana deyirəm, soyuqdan gəlmişəm. Bana deyirsən ki, dur soy. Dur, oradan içdi çaydan zaddan gətir. Bu nə tupoy şaxta baba, dur çıx bayraq. Ara çıxıram.